Bugün Bakı Apellyasiya Məhkəməsində Gəncə işi üzrə mühakimə olunanların apellyasiya şikayətinə baxılıb. Məhkəmənin qərarı ilə İsmailzadə Yavər Azəroğlu, Məmmədov Zabil Qabiloğlu, Qarazadə Qəmbər Cabbaroğlu, Məhərrəmzadə İsa Yasinoğlu, Rüstəmov Aydın Arifoğlu, Yusifov Alim Vahidoğlunun həbs müddəti 2 ilə endirilib. İstintaq müddətinin 1 il 2 ay çıxıldıqdan sonra onların 10 ay cəza çəkəcəyi elan olunub. Mühakimə olunanlardan Əliyev Elvin Bəxtiyaroğlu isə məhkəmə zalından azadlığa buraxılıb. Milli Şuranın sədri Cəmil Həsənli proseslə bağlı fikirlərini səsləndirib. O açıqlamasında bildirib ki, həbs olunanların hamısı günahsızdır və onların hamısı şərlənərək həbs olunub. Deməli, bu apellyasiya məhkəməsində hökm oxunmalı idi. Dünən saat 3-də başlamalı olan məhkəmə xeyli gec başladı. Cəmsi 5 dəqiqə davam elədi. 5 dəqiqədən sonra müşavirə otağına getdilər və bir də iş vaxtı qutarandan sonra, saat 6-dan sonra müşavirə otağından qayıdıb elan elədilər ki, sabah saat 11-ə keçirildi məhkəmə prosesinin davamı. Bu gün də 11-də deməli başlamalı idi, hələ 12 olub başlanmayıb. Adamları çox çətinliklə içəri buraxırlar. Çox gücləndirilmiş iş deməli Ədliyyə Nazirliyinin gücləndirilmiş iş rejiminə rejimi tətbiq olunubdur və İstər yoxlamalar, orada deməli valideynlərdən çox ədliyyə işçiləri var, nəzarətçilər var və arada deməli biz orada yarım saat, 40 dəqiqə oturandan sonra gəlib göstəriş verdilər ki, zalı boşaldı, məhkəmə ayrı otağa keçirilir. Burada Bakı Apellyasiya Məhkəməsinin öz prosesi olmalıdır, cəmaatı boşaltdılar. Və üzərindən bir 10 dəqiqə, 15 dəqiqə keçəndən sonra nə baş verdisə təzədən cəmaatı yenə həmin otağa, boşaltdıqları otağa qaytardılar və indiyə qədər məhkəmədən bir soraq yoxdur. Həddindən artıq çox narahatdılar və mən hesab eləyirəm ki, bu Gəncə məhbus valideynlərinin aksiyasının çox ciddi şəkildə təsiri olubdur və sanki bütün deməli o proses hərbi hazırlıq şəraitində keçirilir. Keçirilir deyəndə 2 gündür məhkəmə cəmsi 5 dəqiqə iclas edildi və bu adamlar demək olar ki, günahsızdır. Bunlara ssenariləşdirilmiş bir cinayət işi üzrə ittiham irəli sürülübdür. Heç birisinin günahı yoxdur. Mən bunların məhkəmə proseslərində iştirak eləmişəm və hamısı hakimdən, prokurordan soruşur ki, cənab hakim, cənab prokuror, mənim günahım nədən ibarətdir? Bunu bizə izah edin və ondan sonra bizim mühakimə edin. Bunlara son dərəcə ağır işgəncələr veriblər və deməli, hərəsinin üzərinə çox ağır maddələr qoyublar. Dövlətin konstitusiyon quruluşunu devirmək və s. kimi ağır maddələr qoyublar. Bunlar, o lentlər göstərildi. Lentlərdən aydın oldu ki, bu orada bir Balakişiyev, Rəşad Balakişiyev adında adam xəncərlə meydanda dolanıbdı və o polislərin öldürülməsində şəxsən həyata keçirilibdi və təəssüflər olsun ki, bu əməliyyatı yerinə yetirməyə heç kəs ona mane olmuyordu. Halbuki orada gücləndirilmiş polis dəstəsi olubdu və heç kəs mane olmuyor ki, bu adam əlində xəncər bu cinayəti törətməsin və cinayətin izini itirməkdən ötürü də onu sağ salama tutublar, sonra güllələyiblər. Bunu da deməli məhkəmədəki şahid ifadələri təsdiq etdi və ən acınacaqlısı budur ki, bu adamları günahsız şəkildə mühakimə edib, necə deyirlər, Gəncəyə süpürgə çəkirlər. Yəni, laf tutalım deyək ki, adamlar icazəsiz aksiyada iştirak edirlər. Bu icazəsiz aksiyanın günahı nədir ki, bu adamlara həmin cəzanı vermək lazımdır. Bu aksiyanın günahı, icazəsiz aksiyanın günahı bəlli bir deyək, müddətdə inzibati xətalar məcəlləsinə görə bunların günahlandırılmasıdır. Bu bədbəxtləri deməli həm bunlara saxta cinayət işlər düşüblər, həm vəhşicəsinə döyüblər. Bunların böyük bir hissəsinin xəbəri yoxdur. Bunlar parkda gəzən olub, parkdan keçən olub, tamaşa etməyə maraq göstərənlər olubdur və indi hamısın dövlətin konstitusiyon quruluşunu devirməyə cəhd kimi sənədləşdirilib bu formada deməli bunlarla bağlı. Bax, bu məsləhətçi prosesi indi də davam edir.